Gəncədə 3 bələdiyyə üzrə 145 namizəd yerli özünü idarə etmə orqanlarında təmsilçilik uğrunda mübarizə aparır. Kəpəz və Nizami bələdiyyələrinin hər birinə 19 üzv, Hacıkənd bələdiyyəsinə isə 5 üzv seçilməlidir. Gəncədə bələdiyyə seçkiləri 4 seçki dairəsinin 111 məntəqəsində davam edir. Səsvermənin nəticəsinə görə Kəpəz və Nizami bələdiyyələrinin hər birinə 19, Hacıkənd bələdiyyəsinə isə 5 üzv seçiləcək. 3 bələdiyyə üzrə ümumilikdə 145 namizəd qeydə alınıb. Şəhər üzrə 151.373 seçici siyahıya alınıb ki, onlardan 870-i ilk dəfə səsvermə hüququndan istifadə edəcək. Həqiqətən də layiqli namizədləri seçməliyik ki, onlar da xalqın bu yerli idarə etməsində, yerli idarə etmədə özünü göstərsin, daha aktiv olsunlar və onların problemlərini həll etmiş insanlar olsunlar. 1342 seçicimiz var. 10 nəfər vəfat eləyənimiz var, 12 nəfər müşahidəçimiz var, qeydiyyatdan keçirdi. Qalan müşahidəçilər də yəqin ki, gələndə qeydiyyatdan keçər. 40 seçki məntəqəsində prosesi canlı izləmək üçün web kameralar quraşdırılıb. Prosesi məntəqələrdə yerli müşahidəçilər də izləyir. 84 yaşın içindəyəm, 36-cı ildən adam olmuşam. Rasovit imperiyası dağılandan sonra bütün seçkilərin hamısında bir təşəbbüsümlə müşahidəçi kimi iştirak eləmişəm, bir gün də iştirak edirəm. O gün olsun ki, Dağlıq Qarabağda, Şuşada orada yaşayan insanlar orada səs versinlər. Gəncədə 3 seçki dairəsinin tərkibində 4 qapalı seçki məntəqəsi də yaradılıb. İlk dəfə səs verəcək seçicilərdən 5 nəfərinin 18 yaşı elə seçki günü, yəni 23 dekabr tarixində tamam olur. Şəhər üzrə ən yaşlı seçici isə 103 yaşlı Yamən Babayevadır.